Badamla. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Ermənistan Müdafiə Nazirliyi Azərbaycan Silahlı Qüvvələri tərəfindən Qarabağda yenidən hərbi əməliyyatların başlaması barədə məlumat verib. Yeni Sabah az xəbər verir ki, bu barədə RIA Novosti xəbər yayıb. Həmçinin separatçı birləşmələrin münasib tədbirlər gördüyü iddia edilir. Öz növbəsində Sputnik Ermənistan Hadrut ətrafında iki kəndin Ermənistan tərəfinin nəzarəti altında qaldığını, lakin bu ərazilərə gedən bütün yolların Azərbaycan tərəfinin nəzarətində olduğunu, səbəbdən kəndlərin anklav olaraq qaldığını qeyd edib. Azərbaycan ordusu bu istiqamətdə hücuma keçib. Hatırladaq ki, ötən gün erməni tərəfi Hadrutda təxribata əl atıb və nəticədə Azərbaycan ordusunun bir əsgəri yaralanıb. Biz sadece ümumi şekilde fikir mübadiləsi etmişik. Sülh məramlıların tərkibi necə olar bilər? Onlar hansı ölkələri təmsil edə bilər? Onlar qonşu yaxud həmsədir ölkələr olmalıdır. Fikirlər müxtəlif idi. Şəxsən mən bu haqda heç zaman fikir söyləməmişəm, çünki deyirdim, bu hələ tezdir. Biz əvvəlcə münaqişəni həll etməliyik. Biz heç zaman sülh məramlılara etiraz da etməmişik. Biz dedik, bəli sülh məramlılar gəlsinlər və müəyyən vaxtda mülki şəxsləri, erməniləri və azərbaycanlıları qorusunlar. Bu ilə baş verir. Yeni Avaz.com xəbər verir ki, bu fikirləri Prezident İlham Əliyev ATƏT-in Minsk qrupunun Fransadan və ABŞ-dan olan həmsədirlərini qəbul edərkən söyləyib. Dövlət başçısı bildirib ki, hazırda sülh məramlı əməliyyatlar Rusiya tərəfindən aparılır. Ermənistan və Azərbaycan da bunu dəstəkləyib. Eyni zamanda bildiyiniz kimi biz artıq Azərbaycanın Ağdam rayonunda monitoring mərkəzinin yaradılması mərhələsindəyik. Bu məsələ noyabrın 10-da imzaladığımız bəyanatda əks olunub. Türkiyə-Rusiya monitoring mərkəzi atəşkəs rejiminə nəzarət edəcək. Fikrimcə bu regional əməkdaşlığın çox yaxşı təzahürüdür. Həmçinin Türkiyə ilə Rusiya arasında çox məqbul əməkdaşlığın rəmzidir. Bu artıq reallıqdır. Eyni zamanda qaldırmaq istədiyim sonuncu məsələ, əminəm ki, siz bu haqda eşitmişsiniz bizim gələcəklə bağlı fikrimizdir. Yəni, regionun gələcəklə bağlı demək istəyirəm. Mən artıq bir neçə dəfə ictimaiyyət qarşısında bu məsələni qaldırmışam ki, regiona yeni canlanma gətirilməlidir. Regionda yeni inkişaf olmalıdır. Azərbaycan buna hazırdır. Azərbaycan iqtisadi və hərbi baxımdan güclüdür. Ölkəmiz çox geniş beynəlxalq dəstəyə malikdir. Ölkəmiz bugün BMT-dən sonra ikinci ən böyük beynəlxalq təşkilata qoşulmama hərəkatına sədrlik edir. Əlbəttə, biz bunu işimizin bir hissəsi kimi icra edəcəyik ki, uzun müddətli sabitlik və təhlükəsizlik təmin olunsun. Müdafiə Nazirliyi təcili məlumat yayıb. Erməni tərəfi Azərbaycanın işğaldan azad olunmuş ərazilərində atəşkəs rejiminin pozulması ilə müşahidə olunan təxribat əməlləri törətmişdir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan Silahlı Qüvvələri tərəfindən adekvat cavab tədbirləri görülmüşdür. Hazırda atəşkəs rejiminə riayət olunur deyə məlumatda qeyd olunub. Hərbi əməliyyatların bitməsindən və bölgəyə Rusiya sülh məramlılarının gəlməsindən sonra Dağlıq Qarabağda ilk dəfə atəşkəs pozulub. Yeni Avaz.com xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda bildirilir ki, Rusiya sülh məramlı qüvvələri kontingenti Dağlıq Qarabağ ərazisini tapşırıqları yerinə yetirməyə davam edir. 23 müşahidə məntəqəsində Rusiya sülh məramlıları gecə-gündüz vəziyyəti izləyir və atəşkəs rejiminə əməl olunmasına nəzarət edir. 11 dekabrda Hadrut bölgəsində atəşkəs rejiminin pozulması hadisəsi qeydə alınıb. Azərbaycan ordusu Xocavəndin iki kəndi Böyük Tağlar və Çaylaq qalanı nəzarəti altına alıb. Yeni Avaz.com xəbər verir ki, bu barədə erməni jurnalist Edik Baxtasaryan məlumat yayıb. Qeyd edək ki, 11 dekabrda ermənilər Hadrutda azərbaycanlı hərbiçilərə qarşı silahlı təxribat törədiblər. Təxribat nəticəsində bir hərbiçimiz yaralanıb. Erməni tərəfi Azərbaycanın işğaldan azad olunmuş ərazilərində atəşkəs rejiminin pozulması ilə müşahidə olunan təxribat əməlləri törədib.
Yeniyavaz.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə Azərbaycan Silahlı Qüvvələri tərəfindən adekvat cavab tədbirləri görülmüşdü. Hal-hazırda atəşkəs rejiminə riayət olunur. Bununla mən sözlərimi yekunlaşdırıram ki, sizi dinləyim, çünki buraya gəlmək sizin ideyanız idi. Yeniyavaz.com xəbər verir ki, bu sözləri Prezident İlham Əliyev dekabrın 12-sində ATƏT-in Minsk qrupunun Fransadan olan həmsədri Stefan Viskontini, ABŞ-dan olan həmsədri Andrew Schoferi, Rusiyanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Mikhail Boçarnikovu və ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anji Kasifiki qəbul edərkən deyib. Bunu bir daha kameralar qarşısında deyə bilərəm. Mən Minsk qrupunu səfərə dəvət etməmişəm. Lakin mənə məlumat verəndə ki, Minsk qrupu gəlmək istəyir, dedim gəlsinlər, etiraz etmirəm. Bəlkə onların mənə sözləri var. Əgər siz bunu kamera qarşısında söyləmək istəyirsinizsə, buyurun. Əgər istəmirsinizsə, mən onlara deyim getsinlər. Necə istəsəniz, buyurun, sizi dinləyirəm, deyə dövlət başçısı əlavə edib. Son görüşümüzdən uzun müddət keçib, bu ötən il olmuşdu. Bu vaxt ərzində bir çox hadisələr baş vermişdi. Yeniyavaz.com xəbər verir ki, bu sözləri Prezident İlham Əliyev dekabrın 12-sində ATƏT-in Minsk qrupunun Fransadan olan həmsədri Stefan Viskontini, ABŞ-dan olan həmsədri Andrew Schoferi, Rusiyanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Mikhail Boçarnikovu və ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anji Kasifiki qəbul edərkən deyib. Birincisi, pandemiya bütün dünyada vəziyyəti tamamilə dəyişmişdi. Bununla yanaşı, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli regionda vəziyyəti dəyişdirmişdi. Hazırda regionda tamamilə yeni vəziyyət mövcuddur. Azərbaycan 30 ilə yaxın davam edən münaqişəni həll etdi, buna güc yolu və siyasi vasitələrlə nail oldu. Mən həmsədi dövlətlərin başçılarından olan Prezident Putinin dedikləri ilə razılaşıram ki, Dağlıq Qarabağ münaqişəsi artıq tarixə qovuşub. Mən də həmin fikirdəyim. Təəssüflər olsun ki, Minsk qrupu münaqişənin həllində heç bir rol oynamayıb. Halbuki bunu etmək üçün Minsk qrupu 28 il ərzində müvafiq mandata sahib idi. Mən son 17 il ərzində danışıqlarda iştirak etmişdim. Hərbi əməliyyatların bitməsindən və bölgədə Rusiya sülh məramlılarının yerləşməsindən bəri Dağlıq Qarabağda ilk dəfə atəşkəs pozulub. Redaktor az xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin açıqlamasında deyilir. Rusiya sülh məramlı qüvvələri kontingenti Dağlıq Qarabağ ərazisində tapşırıqları yerinə yetirməyə davam edir. 23 müşahidə məntəqəsində Rusiya sülh məramlıları gecə-gündüz vəziyyəti izləyir və atəşkəs rejiminə əməl olunmasına nəzarət edir. 11 dekabrda Halrut bölgəsində atəşkəs rejiminin pozulması hadisəsi qeydə alınıb deyə açıqlamada bildirilib.